Azərbaycan Respublikasının Kəlbəcər rayonunun Aterik adlandırılmış Həsənrız kəndində sürülənən ermənilər Ermənistanda Paşinyan hakimiyyətinə qarşı keçirilən, eyni zamanda türklərə Azərbaycana qarşı nifrət dolu revanşist mitinglərə dəstək üçün etiraz aksiyası və yürüyüş təşkil ediblər. Moderator az xəbər verir ki, bu barədə Tatev Artsaq adlı istifadəçi Facebookda yazıb, onlar da Ermənistan hakimiyyətinə etiraz səslərini ucaldırlar deyə zartnırlar. Şüarları altında kənd sakinləri plakatlar və bayraqlarla yürüyüş etdilər. Ermənistan qalq, Artsaq qalq, erməni xalqı qalxın, Aterkin türklərdən nə qədər uzaq olduğunu bilirsən, çox yaxındır və bu insanlar da susmurlar. İndi növbə sənindir, oyan lal deyə kənd sakini yazıb. Zəruri arayış Zartner Lav 1890-cı illərdə yazılmış məşhur erməni inqilabi xalq mahnısıdır. Mahnıda qaniçən fədai Arabov vəsf edilir və türklərə qarşı mübarizəyə çağırış edilir. Zəruri xatırlatma. Həsənrız Kəlbəcər rayonunun Enyadlı inzibati ərazi vahidində kəndi. Tərtər çayının sol tərəfində Həsənrız çökəkliyindədir. Keçmiş adı Aterik olmuşdur. Tədqiqatçıların ehtimalına görə Aterik türk dillərindəki atraq sözünün fonetik variantıdır. 13-cü əsrdən sonra Xaçın knyazı Həsən Cəlalın adı ilə kənd Həsənrız adlanmışdır. 1992-ci ildə kəndin adı Azərbaycan dövləti tərəfindən Həsənrız kimi rəsmiləşdirilib.